Artıq bilmirik mühəndis istehkam işləri görənmi, yoxsa bərpa quruculuq işləri ilə məşğul olanmı mülki obyektləri, xüsusilə ekskavatorumuzu və traktorumuzu atəşə tutublar. Son artıq ardıcıl olaraq belə olan halda onların bu səyləri nəyə hesablanır? Niyə məhz mülki obyektlər bu formada atəşə tutulur? Hər ikinizi və dəyərli ARB24 izləyicilərini salamlayıram və sualınızın çox sadə cavabı var. Bir neçə dəqiqə bundan əvvəl dəyərli Rəhman bəy bir məlumatı izləyicilərin diqqətinə çatdırdı ki, Paşinyan bugün Moskvaya gedir və mən hesab edirəm ki, məhz atəşkəsin bugün səhər saatlarında pozulması Ermənistan tərəfindən bir qədər gecikmiş bir addımıdır. Sonradan yadlarına düşüb ki, Putin axı Paşinyandan Moskvada soruşacaq, nəyinə gəlmirsən, hesabat verməlidir. Ona görə adətən gecə saatlarında xaincəsində mövqələrimizə atəş açırdılar və siz də qeyd elədiniz. Bir neçə gün bundan qabaq da eyni hərəkət Azərbaycan texnikasının mühəndis istehkam işləri gördüyü zaman texnika atəşə tutulmuşdu və bugün də səhər həmin hərəkət davam etdirilib. Əvvəla bu Moskvaya bir hesabat vermək üçün Paşinyan tərəfindən təşkil olunmuş, Paşinyanın generalları tərəfindən təşkil olunmuş bir təxribatdır. Həm də bilirsiniz, həftə sonu Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri Brüsseldə görüşməlidirlər və görüş üçün də müəyyən bir mövzu olmalıdır. Bilirsiniz, harada Moskvanın adı gəlir, orada mütləq bir təxribat gözləmək lazımdır. Biz indi deyirik ki, tərəflər Vaşingtondakı 4 günlük görüşdən sonra sülh müqaviləsinə daha yaxındılar. Amma düşünürəm ki, rəsmi Moskva var gücü ilə, indi 9 may güya paradı ilə əlaqədar Paşinyan gedir. Amma unutmayaq ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da bəyan elədi ki, Moskvada hər hansı bir 9 may tədbirləri keçirilmir. Yəni, geniş anlamda. Nəzər alsaq ki, bir neçə gün bundan qabaq, mayın 3-də Kremlin təpəsinin ortasından o günbəzə bir drone şovusu yaşanmışdı. Ona görə Paşinyan məcburiyyət qarşısında qalıb, müəyyən təlimatları birinci, yəni şəxsdən almaq üçün Brüsseldə danışıqlar prosesini əngəlləmək üçün, yub atmaq üçün, müxtəlif Rus-Erməni hilələrini işə salmaq üçün təlimat almağa gedir. Aydın məsələdir ki, yəni çox mühüm təlimatlardır. Yəni mən bu təlimatı sıradan adi bir təlimat kimi dəyərləndirmirəm. Ona görə ki, məhz Putin tərəfindən Şayquya veriləcək və Şayqu tərəfindən də Lentsova və o cümlədən Kapırkinə ötürüləcək təlimatları, yəni uzlaşdırmaq üçün gedir. Yoxsa Moskvada hansı bir tədbir? Bu günləri bütün dünya dövlətləri 9 may tədbirindən demək olar ki, imtina ediblər. Ukraynada bunu Avropa bayramı kimi qeyd edirlər, Avropa günü kimi qeyd edirlər. Digər ölkələrdə elə Qazaxıstanda və digər MDB məkanlarında ümumiyyətlə heç bir hərbi parad keçirilmir. Amma buna da Paşinyan deyərlər. Yəni Paşinyan bəyanat ardınca verir ki, o hansısa bir sənədin imzalanmasında maraqlıdır. Bunun üçün Bakıya Lentsovu göndərir. Bunun üçün Lentsovla müəyyən müzakirələr aparır. Lentsov Bakıdan əliboş qayıdıb. Yəni erməni separatçıların ümidləri demək olar ki, heçə enib. Ona görə indi Paşinyan Putinlə görüşəndən sonra yəqin ki, biz müəyyən bir təxribatların, müəyyən bir hərəkətlərin şahidi olacaq. Amma Azərbaycan ordusu silahlı qüvvələri tam hazır vəziyyətdədir. Bilirsiniz ki, bu dəqiqələrdə də Azərbaycan ordusunun təlimləri ilə bağlı həm görüntülər, həm də məlumat yayıldı. Azərbaycan silahlı qüvvələri tam hazır vəziyyətdədir və ermənilərin növbəti təxribatı ən amansız şəkildə yüksək səviyyədə cavablandıracaq və Rəhman bəy də qeyd elədi, Azərbaycan ordusu bugün, yəni törədilən təxribata qarşı da adekvat addımlar atıb. Ordumuza görə, silahlı qüvvələrimizə görə hər hansı bir narahatçılığımız yoxdur. Bizim silahlı qüvvələr, həmin o separatçıları, o cümlədən onlara havadarlıq edənləri də yerində oturmaq gücündədir və iqtidarındadır.